اگر آن ترک شیرازی به دست آرد دل ما را، به خال هندویش بخشم سمرقند و بخارا را. Şair, indi ne fikirdesin? O beytte görün şair ne deyirdi? Eğer Şiraz'ın Türk gözeli mənə qəlbini versə, onun bir qara xalına Səmərqəndi Buxaranı qurban verərdi. Doğrudur mu şair? Doğrudur efendim. Doğrudur. Ordumla İran'a girende adam gönderip çağıttırdım Hafiz'i. Ancak şair çok pis vaziyetteydi. Ayaküstü duracak halı kalmamıştı. Onu bu halde gördüm, hiç ne demedim. Emrettim ki şaire altın sırmalı ipek arkalıklar, kürkler verilsin ve hayatı boyu kimseye mühtaç olmayacak kadar altın bağışladım. Öyledir mi şair? Allah razı olsun efendim. Senden de şair. Ve soruştum, sen bu halınla Səmərqəndi Buxaranı sevgilinin bir qara xalına qurban vermək istəyirdin? Bəs siz nə cavab verdiniz şair? Hardan bileydim ki, Teymur Səmərqənddən bura gəlib, məndən xəyallarımın hesabını soruşacaq. Dedim ki, mən elə bu cür ehsan verməkdə əlası olduğuma görə bugünə düşmüşəm. Cavab xoşuna gəldi. Könlü açıldı. Amma Şirazı da, İsfahanı da o da yaxdı. Evim də, bəslədiyim güllər də kül oldu. İran başdan başa oda qalandı. O şəhərlər yandırılmalıydı. İran oda qalanmalıydı. Deməli, bizim yaratdıqlarımızı siz yandırdınız. İranı biz tikmişdik. Və siz bilməliydiniz ki, İran tək İran deyil, həm də böyük Azərbaycandır. İranı niyə yandırdınız? Bilmək istəyirik. İranda təxribatlar var idi. Xüsusilə bu iki şəhər qazan dibi kimi qaynayırdı. İsfahanda da, Şirazda da dini təriqətlər yaranmışdı. Azğınlıq edirdilər. İtaətdən boyun qaçırırdılar. Vergi vermək istəmirdilər. Boyun əyməyən xalqdan
Xoşunuz gəlir ki sizin. Belə çıxır ki, siz boyun əyənləri də öldürürsünüz, əyməyənləri də. Siz hak divanında oturmuşsunuz. Sözü tersine çekmeyin. Devlet kanunlarını herkes her zaman hürmet eləməlidir. Siz hansı kanunlar esasında idare edirdiniz devleti? Ben Türk törelerinin ve Çingiz Han'ın koyduğu kanunlara esaslanarak hukuk kaydaları yaratmıştım. Ben siz atalarımızın devlet kanunlarını öğrenmiştim ve belə de idare edirdim ki gelecekte oğullarımız da bu yoldan geçsinler. Hörmətli Hafiz Şirazi, müttəhim Teymurun dediği təriqətlərdən xəbəriniz vardı mı? Kimin sözünü kimden soruşursunuz? Ben bir imperiya kurucusuyam. Devlet başçısıyam. İndi bir hayalperest şaire mi inanacaksınız? Hakkın divanında siz sadece Turagay oğlu Teymur'suz. Mahkemenin sonunda bütün resmi atlarımın tenteneyle özüme qaytarılacağına eminim. Ancak sözlerimin şüpheyle karşılanması incidirmeli. Siz bana inanmalısınız. Ve hiç kimin bana hakaretle bakmasına, beni azacık da olsa aşağı tutmasına izin vermem. Lütfen darılmayın. Hiç kim size hakaretle bakmır. Eyleşin. Her şair, haberiniz vardı bu tarikatlerden. İranda təriqətlər vardı efendim. Biri-birini bəyənməzdilər. Bu ona, o buna dinsiz, kafir deyərdi. Mənim özümü də dinsizlikdə ittiham etmişlər ki, sən gözəlləri dindən uzaq tutursan. Mənsə o təriqətlərə heç vaxt yaxın olmamışam. Heç marağım da yox idi. Benimse marağım var idi. Bu da təbiidir. Siz öz taxtınızı ve özünüzü qorumaq istəyirdiniz. Bir devlet başçısı kimi vəzifəm idi bu benim. İrandakı təriqətlərlə türkçülüyün əlaqəsi nədən ibarət idi? İzah edə bilərsinizmi? Siz İran'da bazı məqamları diqqətdən kaçırmışsınız. O tərikətlərin çoxunun Türkçülüklə heç bir əlaqəsi yox idi. Heç vaxt olmayıb. Əksəriyyəti dini tərikətlər idi. Hörmətli Qazi, siz deyirsiniz ki, İran'ı yeniden tikdik. Doğrudur. Buna inanıram. Ancak bir taraftan da yıktığınızı itiraf etseniz daha düzgün olardı. Siz Tehran'da Türkçülüğe zərbələr vurmuşsunuz. İran'ın indiki halini anlayın, araştırın. Onda göreceksiniz ki ben diyenler doğrudur. O dirilerin arasından gelen hanı? Hardadır? İndiki durumu o yaxşı bilər. Çağırın, soruşun. Kimi çağırmaq lazım gəldiğini divan həll eləyər. Onu biz sizin təkidinizlə divandan çıxartdıq. Siz öz bildiğiniz deyin.
Lazım gələrsə yenə çevirərək. Bildiğim budur ki, İsfahan'ın, Şiraz'ın minlerle müridiyim, gizli ordu askerleri kimi Türkistan'a da aşmıştılar. Fars dilini, Fars medeniyetini tebliğ ediyordular. Tariximizi Fars'a calamak istəyirdiler. Hamısını astım. Ama buna bakmayarak bir gün mektup getirdiler ki resmi devlet dilimiz Fars dili olsun. Türk büyükleri Türkçe danışmak istemirdiler. Ben heyrete geldim. Ordumla İran'a girdim. Şiraz'ı da, İsfahan'ı da odlara yaktım. Şer'in kökünü kazıdım. Bu böyle de olmalıydı. Bəs sizin saray adamlarınız niyə Fars dilində danışmaq istəyirdilər? Fars dili nəyə görə lazım olmuşdu? Bunu siz məndən yaxşı bilməlisiniz. Bunun da kökü sizin vaxtınızda qoyulmuşdu. Şairlərə Farsça sifarişlər verirdiniz. Niyə? Gəncəli Nizami niyə şeirlərini Farsça yazırdı? Deyim, çünkü siz belə istəyirdiniz. Türkçe yazmış olsaydı, ənam verməzdiniz. Bizdən sonraların işiydi bu. Yox, hörmətli qazi. Toxum elə sizin Alparslan çağında əkilmişdi. Qızıl Arslan'da üzə çıxdı. Siz de eyni adamsınız. Daha doğrusu eyni ruhsuz. Elədirmiş ama. Elədir. Onlar eyni ruhdular. Hörmətli qazi, hər halda mən sizin suala cavab verə bilərəm. Buyur. Yəni saray adamlarının Fars dilinə olan meyli nə ilə bağlı idi? Bunun birinci səbəbi Türk padşahlarından gəlir. Onlar hökmranlıq elədikləri xalqdan ayrılmaq, yəni onların arasından yox, biraz yuxarıdan xalqın anlamadığı yerdən danışmaq istəyirdilər. Danışdılar da, xalqdan ayrıldılar da. Ona görə onların yaratdıqları tarix başqa dildə yazıldı. Bu hal Rus işğalına qədər beləcə davam etdi. Rus işğalından sonra daha da dərinləşdi. Yuxarıda duranlarımız artıq dilini dəyişmişdi, cildini də dəyişdi. İndi tariximiz, adımız başqa dildə yazıldığı üçün özümüzün olan çox şeylərə yiyəlik edə bilmirik. Dirilerin arasından gelen düz deyir. Ben öz vaxtımdan diyeyim.
Mənim zamanımda fars dilinə meyil eləyənlərin çoxu kefdən bu fikrə düşmüşdülər. Yaxşı yaşadıqlarından artıq onlara at belində, döyüş meydanlarında işlətdikləri Türk dili yox, kef məclislərində, sarayın dəbdəbəli otaqlarında işlətmək üçün bəzəkli boyalı kef dili lazım idi. Bunu istəyirdilər. İstəyənləri də Səmərqənd meydanında dar ağacından astım. Oğuz xan, izin verin, mən də öz fikrimi bildirim. Buyurun. Dirlər arasından gələn də, Əmir Teymur da yalnız öz gücsüzlüyündən danışdı. Bunu anladılar, anlamadılar, öz işləridir. Amma bilməlidirlər ki, fars dili güclü idi. Onların dediyi kimi, yalnız kef üçün olsaydı, yüzilliklər boyu saraylarınızı fəth eləməzdi. Bu dildə yazdığına görə tarixdə qalan dahiləriniz var. Sizin belə deməyiniz onların ruhunu incidir. Böyük şair. Biz indi də sizi sevə-sevə oxuyuruq. Həmişə də seviləcəksiniz. Amma bütün hallarda Əmir Teymurun dedikləri doğrudur. Azərbaycanın fars orduları yox, fars dili fəth edib. Azərbaycanın Midiya dövründə də, indi də. Döyüş havasına yox, kef havasına. Türk böyüklərinin heç vaxt ağlına gəlməzdi ki, bu cür dinç yolla hökmranlıq onun sülaləsinin əlindən çıxa bilər. Bu dilin gücünü sizin gücsüzlüyünüzü göstərir. Oğuz xan, mətləbə dəxil olmadığı üçün tələb edirəm bu söhbətlər kəsilsin. İttihamçının başqa sualı yoxdursa, şahidlər çıxa bilərlər. Mənim Əmir Teymura bir-iki sözüm var. İzin versəydiniz deyərdim. Buyur. Sözünüzü deyin. Əmir Teymur, bilmirəm, biz bir də görüşəcəyik. Amma bu görüşdən mən razı qaldım. Hafiz Şirazi, sən mənim huzurumda yenə şairsən. Bu görüşdən mən razı qalmalıyam, sən yox. Yəni nə? Yəni, bir beytimlə də olsa xatırlanmağım mənə xoşdur. Demək, məndən nəsə qalıb yer üzündə. Səndən o beytlər qalıb. Məndənsə Səmərqənd, Buxara kimi şəhərlər. Nə demək istəyirsən, şair? Demək istəyirəm ki, Əmir Teymur yıxdığı qədərində tiksəydi, indi divana çağırılmazdı. Şair, bil ki, mən divana çağırılmağımdan narazı deyiləm. O suallar mənə verilməli idi. Mən də bu cavabları deməliydim. Sən indi mənə
Yıxdığın qədər tikseydin deyirsən. O vaxt mən səni aradım ki, cəza verim. Doğrudurmu? Doğrudur efendim. Tapdım. Tapandan sonra seni yaşatmak barədə düşündüm. Doğrudur mu? Doğrudur efendim. Seni yıkılmış buldum. Bu da doğrudur. Öyle mi? Yani yerden kaldırdım seni. Öyledir. Sen ihtiyaç içindeydin. Seni tükettim. Düşün. Ve kalan yıktıklarımı da bu cür anla. Bil ki mən dağlası, yıkılası şehirleri dağıttım ki yeniden dikilsin. Benim esasını koyduğum resethanede dünyanı heyrete salan alimler yetişti. Büyük birici Uluq Bey mənim törənim idi. Duymuş olarsın adını. Duymuşam adını. Ama bu ebedi dinçlik dünyasında bilin ki yeni tikilən şəhərlərin heç biri sizin olmadı. Amma mənim yazdıqlarım, yaratdıqlarımsa mənim özümündür. Şair, sen indi tarixin, özü de yalancı tarixin dediklerini mənim üzümə vurursan. Mən hara getmişəmsə, oralar mənim olub, öz yurdum bilib getmişəm və ora düzen, qayda qanun aparmışam. Alimləri yığmışam ətrafıma. Dirilər şahidlik eləyə bilər, əgər yalancı tarixə alınmayıblarsa. Azərbaycanda qalalar tikdirdim. Şirvan əskərləri mənim ordumda torpaqlar, şəhərlər fəth etdi. Şirvanda elm adamları ilə görüşdüm. Şairlərlə, filosoflarla tanış oldum. Elə onlara görə də bütün Azərbaycanı sevdim. Oğuz xan, bunların mətləbə dəxli yoxdur. Yaxşı. Bəlkə sualı olan var. Sual olan yoxdur. Amma gündə-gün qalsın. Bayaq Teymur onun gəlməsini təkid edirdi. Əgər istəyirsə, dindirilsin. İstəyirəm. Buyurun. Ulu Qazi. Doğrudur, siz Alparslan olarak İranı 11-ci əsrdə yenidən tikməyə başladınız. Amma bugün nəinki İran, bizim özümüz də bunu anlamaqdan çox uzaq. Ona görə ki, orada sizi xatırladacaq heç nə qalmayıb. Səbəbi odur ki, tərbiyə, təhsil tamam başqa yöndə, səmtdə gedir. Siz bir zamanlar fars dilini öz saraylarınıza yalnız eş-işrət üçün, keyf üçün gətirmişdiniz. Döyüşlərə isə yalnız öz dilimizdir, türk dilində çıxırdınız. Axırda saraylarınızın keyf məclislərində işlətdiyiniz dil dövlət dili oldu və Azərbaycan dövlətini ələ aldı.
Böyük Azərbaycan iki yad xalq arasında iki yerə bölündü. Bu da Ulu Qazi sizin günahlarınız ucbatındandır ki, ağrılarını çəkmədəyik. Xan, Kutlu Demirtaş gəldi. Gelsin. Kutlu Demirtaş sizsiz mi? Soruşuram, Kutlu Demirtaş sizsiz mi? Xan, müttəhim Teymur onun dilini kesip onun için danışa bilmir. Öyle mi? Elədir, Oğuz xan. Bu yazığın dilini ne için kestiniz? Deyə bilərsinizmi? Bu adamın danışmağa dile ihtiyacı yok idi. Yani öyle adam var mı ki onun dile ihtiyacı olmaz? Görünür müttəhim Teymur'a dilsiz insanlar lazım imiş. Ona göre kesilmiş dilini. Bir yok. Bir neçesi lazım idi. Bilge Han. Yani siz neçə adamın dilini kesmişsiniz ki? Devlet adamlarına bazen deyilenleri işitmeyen, eşittiklerini ise anlamayan insanlar lazım olur. Bana da bu cür 10-12 adam lazım idi. Bu adamın dile ihtiyacı yok idi dediniz. Elə isə bir dəlinin de başa ihtiyacı yoktu deyip onun başını mı kesmeliyik? Benim delilerle işim oluyor. Ancak bu adam bana lazım idi. Ne için lazım idi? Dilini kesmek için mi? Bu adam oğrudur. Elinizi verseniz, gerek parmaklarınızı sayasınız. Bir neçə dəfə Olcay Türkan Xatının zinət əşyalarını uğurlayırken gördüm, göz yumdum. Ama günlerin birinde konağımı soyurken yakalandı ve son kararımı verdim. Ve dilini kestiniz. Onu yaşatacak yegane ceza bu idi. Qeyri-insani cezadır bu. Konaklarınız kimler idi? Bunu bilmeye ihtiyaç var mı? Var. İspan elçileriydi. Madrid'den Semerkand'e o boyda yolu ne məqsədlə gelmiştiler? Ankara zaferine göre beni tebrik etmek ve kralın itiramını bildirmek için gelmişler.
Türk'ün Türk üzerinde, Türk'ün Türk üzerinde kazandığı zafere göre mi? Kardeşin kardeş kanı tökdüğüne göre mi? Avrupa'nı korku altında saklayan Türk gücünü sarsıttığınıza göre mi? Tebrik ediyorlar sizi. Bu mesele siz düşünen kimi değil. Bu barədə sonra danışarıq. Bu adamın doğrudan doğru olduğunu təsdiq edən şahit var mı? Şahid istemeyim benden. Lütfen. Bu mənə qarşı inamsızlıq deməkdir. Əvvəl də belə bir etirazınız oldu və rədd edildi. Bura məhkəmədir. Haqq divanıdır. Sübut, şahid göstərməyiniz lazım gəlir. Xan, müttəhim Teymur İspan elçilərinin kimlərdən ibarət olduğunu bilirdimi? Kimlər vardı heyətdə? İspanya sefiri Clavium ve adlarını hatırlamadığım bazı teferruat. İnsanlara teferruat mı deyirsiniz? Ben bir Cihangirəm. İnsanlar benim için iki yere bölünmüştüler. Askerlerim ve teferruat. Yani hırdalıklar. Oğurluq hadisəsini aydınlaşdırmaq için Səfir Klavio'da Olcay Türkan xatında dindirilsin. Olcay Türkan hatununu narahat eləməyin. Lütfen. Adi bir ekinçi veya çoban olup itip batsaydım, indi sizin karşınızda müttehim kimi dayanmazdım. Görünür, cemiyette qayda kanun yaratmaq yok. Ona istediği kimi çürümek, qoxumaq ve fenaya uğramaq, azadlığı vermek gerekmiş. Dedikləriniz düzgün olsaydı, biz bugün ittihamcı kimi çıxış eləməzdik. Biz də cəmiyyətin çürüməyinə qarşı vuruşduq. Amma sizin məntiqinizi anlamaq çətindir. İspanya səfiri Klavio çağırılsın. Marques Talio Primo di Clavio, hakkım divanına gelin. Səfir Clavio geldi xan. Buyursun. Bendeniz Marque Estallo Primo de Clavio. Beni çağırmışsınız efendim. Huzurunuzdayım. Size ihtiyacımız oldu. Çağırdık. Şahitlik ediyorsunuz mu? Marque Estallo Primo de Clavio bildiklerini söylemeye hazırdı efendim. Siz bu adamı tanıyırsınız mı? Tanıdım. Özüdür ki var. Marque Estallo Primo de Clavio bir defa gördüğünü bir daha unutmaz.
Adı neydi bunun? Dayan bir... Dilimin ucundadır. Daş idi yoksa demir idi. Hem daş hem de demir. Hardan tanıyırsınız onu? Marke Estalla Prima de Clavia, bu taşlı demirli insanı Semerkent'ten tanır efendim. Necə tanıyırsınız? Bu adam Marke Estalla Prima de Clavia'ya bağışlanmış cevahiri uğurlamıştı. Lakin Marke Estalla Prima de Clavia... Mümkünsə adınızı bir qədər qısa deyin. Sadəcə Klavia. Yok, hiç olmasa izin verin Marke Clavio diyeyim. Çünkü başka cür desem əslim köküm bilinmez. Bütün insanlar bu dünyaya əsilli köklü gəlirlər. Zarafat edirsiniz yəqin. Bir adamın əsilli nəsilli olması kralın elanından asılıdır. Mən Səmərqənddən qayıtdıqdan sonra Teymur həzrətlərin sayəsində kral tərəfindən əsilli nəcabətli elan edildim. Teymur mu bunu kraldan xahiş etmişdi? Xeyr, xeyr. Bəndəniz Səmərkənd ziyarəti zamanı Teymurun atının üzəngisini öpmək fürsəti əldə etmişdi. Mənim adamlarım bu hadisəni İspaniyaya çatdıran kimi böyük şöhrət və sərvət sahibi oldum. Hətta siyasi rəqiblərim bütün güclərini itirdilər. Siyasi rəqiblərinizi bir tərəfə qoyun. Deyin görək, kral tərəfindən bəylik almağınızın Teymurla nə əlaqəsi var idi? Ərz edim, əfəndim. Teymurun atının üzəngisini öpməyim, Teymura yaxın olmağın deməkdir. Bu xəbər İspaniyaya yayılan kimi Kral Ferdinand məni əsil nəcabət bəyliyi ilə təbrik etməyə məcbur oldu. Qadınlar can atırdılar ki, Teymurun atının üzəngisinə toxunmuş dodaqlarımdan öpsünlər. Sayəsində şöhrət və sərvət sahibi olduğun adam indi budur. Burada hesabat verin. Oh mi Maria, que paso, que paso, que paso, caramba. Deməli qonaqlara üzəngi öpdürürdünüz. Hamı ayağımı öpürdü. Bəzi təfərrüatlara isə atımın üzəngisini öpməyə izin vermişdim. Bu saadət hər adama qismət olmur. Əgər atının üzəngisini yox, Teymurun ayağını ya ətəyini öpə bilsəydim, bəlkə də İspaniya kralı olardım. Siz susun lütfen. İnsanları belə alçatmaqla nəyi sübut etmək istəyirdiniz? Oğuz xan, dünya diz çökmüştü bayrağımın önünde. Krallar, imperatorlar baş eğirdiler karşımda. Klavio, müttəhəm Teymurun sarayında olan oğurluq hadisəsini hamı bilirdi mi? Ölkəyə yayılmışdı mı? Əsla. Qərbi Avropanın mədəni adamları yol kəsib soyğunçuluq edəndə, Daşkənddə, Buxarada, Səmərkənddə, bütün Türkistanda hər kəs varı qızılıyla əmin arxayın gəzib dolaşa bilərdi. Mənə bağışlanmış cəvahirin oğurlanması təsadüfi bir hal idi və oğru da dərhal cəzasını aldı. Teymurun hökmranlığı dövründə aclığa, səfalətə rast gəldinizmi? Xeyr, rast gəlmədim. Yəni siz bu qədər məminsiz? Marke Estalla Prima de Clavio, bağışlayın, belə deməyə alışmışam. Marke Clavio əmin olmasa danışmaz. Teymur bütün dünyanın var dövlətini ölkəsinə daşıyırdı.
Her şey bol ve ucuzuydu. Yol boyu halı, halçalı süfrələrin üzerinde ziyafetler görürdüm. Ben özüm 16 fərsəh uzunluğunda bir süfrənin qonağı olmuşam. Efendim. Ata öz evladını necə yedirdi biçirtməyə məcburdursa, bir hökmüdar da xalqını o cür yedirdi biçirtməlidir. Burada təəccüblü bir şey yoxdur. Xalqına bax, hökmüdarına qiymət qoy. Bu belədir. Ayrı cür ola bilməz. Belə çıxır ki, siz xalqı qarət etdiyiniz ölkələrin hesabına dolandırırdınız. Tanrı dünyanı mənə vermişdi. Dünyanın bütün ölkələrini mənim üçün yaratmışdı. Bizim üçün yaratmışdı. Türk milləti üçün yaratmışdı. Tanrı.